Salamlar, saygılar Azərbaycan xalqına. Mən İbrahim Mühacir Əcəbşerin Görəvan kəndinin və keçən il təzahüratlarının tutulanlarından biri. Bu videonu çəkməklə Azərbaycan siyasi məhbuslarından himayətimi bildirirəm. İbrahim Savalan, Yürüş Mehrəlibəyli, Məhmud Ocaqlı, Əli Rəzizadə, Əsqər Fərəci, Əli Rizayi, Salih Mullabbasi, Milad Cəlili və neçə başqa yazar, şair, hünərmənd və çalışan insanlar bugünlükdə Azərbaycan millətinin həqlərini savunmaq günahı ilə zindanladılar. Əziz dostlar, biz İranda bir siyasi, ideolojik, totaliter sisteminin tərəfiyik. Totaliter sistemlərin böyük dayaqları siyasi olmayan şəhrvəndlərdir. Onlar ki, yeri gəldikdə hakimiyyət istədikləri forma çıxıb, ona boyun əyib və heç etirazları olmayıb. Və siyasi totaliter sistemləri yıxan da o siyasi şəhrvəndlərdir ki, yeri gəldikdə etiraz səslərini bildirib, hakimiyyətə qarşı durub, fərman aparmayıb və üsyan səslərini qavzayıblar.